Ben başladım. Rekord başladı mı? Ben. Aha, hala. İndi demeli. Kodacet. Kodacet harada kalmıştık biz dedik. Small Ha, small caps. Small caps ne iş görürdü? yazıları Yazıların hamsa böyle harfle oynuyor. kiçik hərflərin hamısını böyük hərflə təyin etməyə şərait yaradırdı. Bundan başqa nə var? Deməli, bundan başqa var bizdə deməli text decoration. Ha. Deməli, font size, font variantı. Yox. Bir də var. Ha, small caps bu arada. Bir də var orada normal. Small caps'ın alternatifi var. Normal. Bu da nədir? Belə deyək də. Bizim yazılarımız adi halda, elə normal olaraq görsənir. Yəni necə yazılıbsa so formada görsənir. Aydındır mı? Ben bəs böyük Bundan yazının normalla kiçiyə köçürmək olur yoxsa? indi on deyəcəm. Böyük, bu normal, adi halda. İndi deyəcəm, böyüyü kiçildib, kiçiyi böyütmək öndə onları deyəcəm. Tamam mı? Bu deməli font variantıydı. Font variantı al komentə. Text transform yaz ora. Text decoration yox. Hələ ki text transform yaz. Yuxarıdakını al komment. 18-ci sətri al komment. Hə? Text transform. Okey. Text transform görürsən bir neçə dənə əsas ana dəyər alır. Bunlardan biri hansıdır? Get text transformun içərisinə. Deməli control space-i vur boşluğu. Control boşluq vur səndə kömək eləsin. Bax indi orada bəzi dəyərlər var. Bax görürsən lower case var, upper case var, görürsən. Sonra capitalize var, görürsən. Deməli, baş hərfləri böyüklə yazmaq istəyirsənsə, birincini seç. Capitalize. Bu lower case-dir. Lower case nə edir? Bütün hərfləri kiçik eləyir. Başa düşdün mü? Aydındır. Ben. Bir də upper case var. Upper case vur. Upper case. Yaddaşa vur. Bütün hərfləri böyük eləyəcək. Bu yaddaşa vur. Görürsən mi? Ben. Başa düşdün mü? Bir də orada var. Digəri. Capitalize var. Orada capitalize. Tamam. Birinci elə. Capitalize. Capitalize. Sözün Tamam. Bu birinci neyini? harfi. Bütün hərfləri böyük hərf kimi eləyir. Amma bir dənə bir şey deyim. Lower case və yaxud da upper case-də bir dənə kiçik bir məsələ var. Kiçik, əgər Azərbaycan əlifbasından yazırsansa, i hərfi, ı hərfi kimi belə deyək də böyüdülə bilir. Başa düşdün mü? Yəni, böyük və böyük i hərfindən böyük ı hərfi həmişə qarışır. Çünki ingilis dilində böyük ı hərfi yoxdur da, düzdür mü? Böyük i hərfi də bizim ı kimi yazılır. Doğrudur. Bu da onun oradan qaynaqlanır. Aydın mı? Başa düşdün? Tamam. Tamam. Sonra indi gəl text decoration. Digəri. Text decoration. Deməli, hərfləri böyüdüb, hərfləri kiçiltmək istəsən, bundan istifadə edirsən. Text decoration, yox, belə yazmadı. Text decoration, xətt. Text decoration, line. Birincisi text decoration, line. Text decoration, xətt, line. Xətt qoy. Tre qoy, tre. L-i-ni. Line, bəli. Text decoration line. Bu nədir? Yazının altına xətt çəkmək üçündür. Üç tip xətt var da. Düzdür. Əslində bir neçə dənə tip xətt var. Əslində biz üç tip xəttdən danışacağıq. Birincisi Orta deməli 3. xətt yazının bəli, ortasından çəkmək, o altından çəkmək, bir də kardan çəkmək, üstündən Üstünden. çəkmək. Deməli underline xəttin altıdır da. Düzdür mü? Var. Underline yazırsan alttan xətt çəkir, yaddaşa ver, görürsən. Overline hardan xətt çəkir? Üstünden. Overline üstündən, bəli. Bir də var nə? Düz ortadan xətt çəkmək. Bəli, birinci elə. Birinci, Bu. bəli. Bəli. Yaddaşa ver. Bu da yazının ortasından xətt çəkir. U teqi, S teqi. Bildin, yadva düşdü. Gel. Yəni istəsən P'lərə də bu cür belə deyək də xətlər verə bilirsən. Amma tələsmə. Bunu underline eləyə bilərsən istəsən. Hələ ki underline elə bunu. Okay. İndi gedirsən nə edirsən? Text decoration style.
Sırf rəngin text decoration style. Text decoration style. Text decoration style nədir? Tipini göstərir. Bax, xəttin necə olacağını. Bir dənə aç hələ. Ctrl space vur. Orada çoxdur. Ona görə deyirəm. Çoxdur. Ctrl. Bax, dashed var, dotted var, double var, double vur. Bunların hər birini demeyeceğim. Bak iki dənə xətt çəkir. Görürsən? Dashed nöqtəlidir. Dotted nöqtəlidir. Dashed qırıq qırıqdır. Başa düşdün mü? Bu stil növləri ilə də sən bir dənə özün belə deyirdi. Bu stil növlərini də evdə yoxlayarsan hər birini. Oldu mu? Bildin? Sonra orada var dalğalı xətt çəkmək. O da... Bak, mesela bu solid tək xətt çəkməkdir, adi haldadır. Başa düşdün mü? Hər sözün altında, yoxsa yox, hər sözün altında. Ümumiyyətlə, yox, P-nin altından, ümumiyyətlə, başa düşdün mü? Sonra orada dalğalı var, W yaz, W ilə var ya orada, V. Okey, bəli, V. Tamam. O dalğalı xətt çəkir və s. Aydındır mı? Bəli. Text decoration style-ı öyrəndik biz. Sonra nə var burada? Text decoration style'dan başka bir de var text decoration color. Color. Okay. Bu da rəngidir. Sırf o belə xəttin rəngidir. Aydın oldu mu? Xəttin rəngini təyin etmək üçün bu cür bu üsuldan istifadə edirsən. Okay. Sonra ne inirik? Deməli, bundan əlavə nə var? Bir də istəsən text decoration yazıb, text decoration yazıb o xətləri götürə bilərsən. Birbaşa text decoration yazıb none versən, text decoration none versən, bu da nə edəcək? Xətti götürəcək. Bəzən ATG-nin altından xətt çıxır, o xətti götürmək üçün text decoration none-dan istifadə edirik biz. Aydındır mı? Tamam. Tamam. Okay. İndi nə edirik? İndi gəldik çatdıq yazılara abzas verməyə. Text indent. Yaz ora text indent. Ölçü ver 10 piksel. Abzas bilirsən də nədir? Sırf birinci sözdən boşluq verir. Bax hələ. Görürsən mi? Lorem sözündən 10 piksel boşluq verdi. Aydın da. Sonra mövqeyləndirmə var. Sola, sağa, yuxarı, aşağı. Bu da nədir? Yaz ora. Text align. Deməli left, right, bir də center var. Aydın da mı? Aynen. Bir də justify var. Yaz ora justify var. Justify. J-U-S. Bəli, justify. Bu nədir? Bütün sətrə yayır. Yəni, nə sola yaslayır, yəni nə sağa. Aralarındakı məsafəni artıraraq bütün sətrə yayır bunu. Aydındır mı? Başa düşdüm. Tamam. Sonra, bundan əlavə bizdə nə var? Hərflər arasında, sözlər arasındakı məsafəni təyin edə biləcəm. Justify bir dənə al komentə. Bizə mani olmasın. Sözlər arasındakı məsafəni təyin edəcəyimiz atribut var. Word space. Word space. Bu? Bəli. Bu nə? Məsələn, 30 piksel ver. Bax, sözlər arasında 30 piksel məsafə qoyur. Görsən mi? Aha. Bir də var, hərflər arasında məsafə qoymaq. Yaz elə. O nə etmə? Hərflər arasında məsafə qoymaq da letter space. Letter space. L-E. Letter space, bəli. Bu da hərflər arasında məsafə qoyur. Aydındır mı? Başa düşdü? Tamam. İndi nəyiniyə? Gəl onların ikisini də al komentə. Sıfır eləmə, al komentə. Okey. İndi gəl belə bir şey eləyə. Yaddaşa ver. H1-ə bir dənə background color ver. Yox, background color vermə. Elə get pay, pay ilə davam eləyə. Hər şeyi pay ilə göstərək. Deməli, belə bir şey yaz ora. Yaz ki, line height, yəni sətirə hər yazı üçün verilən bir məsafə, yəni hündürlük. Line height.
Məsələn, 50 piksel. Bax, hər sətrin hündürlüyünü bu cür təyin eləmək olur. Bax, hələ. Hər sətrə elə bir 50 piksel yer ayırdı. Aydındır mı? Başa düşdün? Tamam. Line editing məqsədin bildin nədir? Hər Tamam. sətir yazı üçün elə bir 50, 20, 30 və yaxud da 40 piksellik yazı məsafə təyin etmək üçündür. Ha, bundan əlavə, line height'dan əlavə sonuncu bir atributumuz qaldı. Bu da text shadow'dur. Yaz oraya, text shadow. Text shadow. Text shadow'unda məqsədi nədir? Bu əslində 4 dənə atribut alır. Birincisi x-dan məsafə 3 piksel ver. 3 piksel. Sonra y qoxundan, yəni uzunluğu bax x-dan məsafə budur. Elə bir soldan məsafə. Sonra yuxarıdan aşağıya sürüşdürmək ver. Bir dənə də 3 piksel ver. Boşluq 3 piksel. İndi izah edəcəm nədir bu. Sonra bir dənə bulanıqlıq verirsən, 3 piksel, buna da 3 piksel bulanıqlıq ver. Və bir dənə də rəng ver. Məsəl üçün, grey. Yaddaşa ver. Bax, yazıları bir dənə fontun böyüt. Ora ver 50 piksel. Ya font size 50 piksel ver. Font size. Bu bilsən nə üçündür? Yazılara kölgə vermək üçün. 50 piksel, 50 inç yox, 50 piksel. X. Bu arada line height'i de götürdü oradan. Line height'i götür. Birinci line height'i götür. Onlar işte, sətir hündürlüğü verip sen yerleşmeyip. Ona göre. Comment al line height'i. Tamam. Bak hele yazılarının etrafına bak. 3 pikselli bir kölge çıkıp. Görürsen orada. Tamam. Verebilirsen o kölgeni artıra da bilersen de tabii ki istesen orada 5 piksel 10 piksel yani bildin. X'den ele bir sola sürüştürme mesafesi tak ki 3 pikseldi. Y'den aşağıya sürüştürme mesafesi neyse değil o da 3 pikseldi. Kölgenin özünün mesafesi 3 pikseldi. Rengi de tutak ki ora verdiğin renkti. Başka renklerde de yazılar ver, daha doğrusu yazılara kölge vermek olur. Aydın mı? Başa Tamam. düştün. Bunlar bizim belə deyək də yazı teqlərimizin ən çox istifadə olunan propertilərdir. İndi təbii ki, başqa var mı? Var. Başqa var, amma bunlar ən çox istifadə olunanlardır. Hələ ki bunlarla başlayırıq. Proyektlərdə gərək olduqca biz nə edəcəyik artıq? Əlavə olaraq propertiləri öyrənəcəyik. Aydındır mı? Tamam. Başa düşdünüz? Tamam. İndi neyniyə? Deməli, mənim deyəcəklərim bu dərsliyi bu qədər. Gələn dərsə qədər bir dənə yenə də sənin yaradıcılığın özündə yaxşıdır. Bir dənə yenə də məqalə yazmağı istəyirəm. Amma bu dəfə həmən yazdığım məqaləni keçdiyimiz bu xüsusiyyətlər vasitəsilə, yəni arxa